Vətən müharibəsində yaralanmış daha 8 qazi yüksək texnologiyalı protezlərlə təmin olundu. Bugünə qədər isə artıq 33 qaziyə son nəsil protez təqdim edilib. Qazilərimiz deyir ki, onlara təqdim olunan protezlər rahat hərəkət etmələrinə imkan yaradır. Qubatlı uğrunda gedən döyüşlərdə yaralanmışam, miniyə düşmüşəm, sağ ayağımı itirmişəm, sol ayağım da sınırım. Bugün takılıb ki, hələ ki yeriyirəm, yaxşıdır, şükür Allah. İnanıram ki, bundan da yaxşı nəticələr əldə edəcəm. Müharibə bitdikdən sonra işğaldan azad olunmuş Şıxlar kəndində miniyə düşərək hər iki ayağımı itirmişəm. Piyada əliyə miniyə düşüb. Gözlədim mən daha yaxşıdır. İnşallah bir müddətdən sonra bunları da buraxmayan gəzə biləcəm rahat. Düzünü desəm gözləmirdim belə effekti olacağını. Dün bir günü taxmışam tam yani ağrısız, tam gözəl, yani rahat. Əvvəlki qədər də hani yerinməyəm, problemi yoxdur. Sentyabrın 27-ci döyüşə gedib 28-ci axşam ayağımı itirmişəm. Əsgər yoldaşımı çıxardan da miniyaya düşmüşəm. İndi şükür Allah, yaxşıdır protezlərimiz qoyulu. Yəni sağ olsunlar, təmin eləyiblər protezdən. Şükür. 9 aydır biz tək ayaqla gəzməyə öyrəşmişik. Düzdür, biraz çətinlikdə amma öyrəşəcəyik. Dövlət Tibbi Sosial Ekspertiziya və Rehabilitasiya Agentliyinin sədr müavini İlxan Əzizov bildirdi ki, aşağı ətrafları amputasiya olunmuş qazilərlə yanaşı, yuxarı ətrafları amputasiya olunmuş qazilərimizin də son nəsil protezlərlə təminatı üçün işlər davam etdirilir. Artıq yuxarı ətrafları amputasiya olunmuş 32 nəfər qazimizdən müvafiq ölçülər götürülüb. Bu protezlərin əvvəlki protezlərdən fərqi çoxdur. Həm funksionallıq baxımından, həm bizim fikir versus istifadəsi baxımından. Daha qazilərimizin gündəli həyat şəraitinə qayıtmaq üçün daha əlverişlidir, daha unikal xüsusiyyətlərə malikdirlər. Gördüyünüz üçün bunun hər birində bizim həkimlərimizin, bizim ustalar, bu sahədə çalışan texniklərimizin böyük əməyi var. Bu hamısı bunlar bizdə düzdür, Almaniyanın müasir şirkətindən sifariş olunur bunların ehtiyat hissələri, amma tamamilə qurulma və burada qazilərimizin istifadəsinə verilməsi işini bizim ustalarımız burada məşğuldur. Bizim mərkəzimiz bu işdən məşğuldur. Hər birinə fərdi yanaşılır. Bunlar tələb edir individual, çünki insanın həm aldığı xəsarətdən asılı olaraq, həm onun belə deyə, onun orqanizm bədəninin anatomik göstəricilərinin uyğunluğu baxımından hər birinə fərdi yanaşma tələb olunur. Dövlət hesabına təqdim olunan protezlər dünyada bu sahədə ən qabaqcıl olan Genome sisteminin, yüksək aktivlik və funksionallıq dərəcəsi olan protezlərin istehsalı sisteminin standartları əsasında hazırlanır. Bizdən aşağı olan protezlər, bunlar dünyada ən son texnologiya olan Harmony və DVS Dynamic Vacuum sistemi olan vakumlu protezlərdir. Deməli, onların pəncə hissələri karbondan, xüsusi karbon materialına hazırlanmış pəncələrdir ki, onların funksional baxımından çox geniş bir funksiyaları var. Yəni, o insanlar ondan nə tənha gəzə, hətta qaçmaq imkanları da var pasiyentlərdə. Dizdən yuxarı olan pasiyentlərin isə biz onlara elektron diz oynaqlarını tərtib edirik. Qeyd edək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən daha 50 qazimizin də protezlərlə təminatı prosesinə başlanılıb.